İnşallah bugünkü dərsdə götürəcəyimiz mövzu təravih namazı barədə olacaq. Təravih namazının fıqhı və təravih namazının əhkamları. Bir sözlə, təravih namazı ilə əlaqəli demək olar ki, hər şey və çox şey. Hətta biləcəyik ki, bu namaz nədir? Namazın mahiyyəti, keyfiyyəti, necə əmr edilib, necə formalaşır və necə günümüzə gəlib çatıb. Ümumiyyətlə, təravih sözü, yəni təravih namazı qiyamun leyl cinsindən olan ibadətlərdəndir. Qiyamun leyl, yəni gecə ibadəti. Və şəriətdə müəyyən terminlər var. Məsələn, deyilir ki, qiyamun leyl, deyilir təhəccüd, deyilir təravih, deyilir vitir. Əsli etibarı ilə, yəni mahiyyət cəhətdən götürsək, hamısı eynidir. Yəni, təravih namazı elə təhəccüddür. Təravih namazı elə qiyamun leyldir. Lakin aralarında fərq var. Bu sualı versək, cavab nədir? Aralarında fərq var. Çünki aralarında fərq olmasaydı, aralarında olan fərqin dəlili nədir? Müxtəlif adlar. Çünki biz dedik ki, təravih, qiyamun leyl, təhəccüd. Deməli, adlar müxtəlifdirsə, deməli, arada fərq var, az da olsa. O fərqlər nələrdir? Ümumiyyətlə, qiyamun leyl deyəndə, bu terminlər içərisində ən genişi qiyamun leyldir. Qiyamun leyl deyəndə təkcə namaz nəzərdə tutulmur. Baxma ki, çoxsu belə bilir. Yəni, məsələn, bir insan gecə qalxıb, gecənin yarısı, bir saat Quran oxuyursa, o qiyamun leyl adlanır. Aydındır. Qiyamun leyl nədir? Kəlmənin mənası. Yəni, gecəni ibadət ilə iqamə etmək. Gecəni ibadət ilə canlandırmaq. Məgər ibadət deyəndə tək namaz nəzərdə tutulur? Yox. Əgər bir insan gecə Quran oxuyursa, o qiyamun leyl sayılır. Bir insan, məsələn, gecə durub dua edirsə, Allahdan bağışlanma diləyir. Necə ki, ayədə gəlir. Vəl-müstəğfirinə bil-əshar. Sübh çağı, səhər vaxtı, yəni fəcr namazından qabaq, Allahdan bağışlanma diləyənlər. İstiğfar edənlər. Bu, qiyamun leyldir. Hətta namaz qılmasa belə. Deməli, qiyamun leyl məfhumu daha genişdir. Amma təhəccüd nədir? Təhəccüd məhz gecə vaxtı olan namazın adıdır. Amma qiyamun leyl məfhumu genişdir. Bəzi alimlər fərqi bu cür qoyublar. Və bəzi alimlər isə belə fərqləndiriblər ki, deyiblər ki, qiyamun leyl o namazdır ki, məsələn, işə namazını qılandan sonra, bu sonuncu namazdır, sən işədən sonra həmən sünnəni qıla bilərsən. İşədən sonra həmən vitri qıla bilərsən, amma qılmırsan. İşə, məsələn, başlayır 8-də, amma sən yatacaqsan saat 12-də, İşadan həmən sonra qılsan, deyiblər ki, bu qiyamun leyl deyil. Amma onu saxlasan, yatana yaxın qılsan, bu olacaq nə? Qiyamun leyl. Yatıb, sonra durub qılsan, bu olacaq nə? Təhəccüd. Bəzi alimlər bu cür fərqləndiriblər. Bəs təravih namazı nədir? Təravih namazı elə bildiyimiz qiyamun leyldir. Əgər təravih namazı yatıb durulandan sonra qılınsa olacaq təhəccüd. Bəs nə üçün deyilib təravih? Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında təravih namazı qılınanda çox uzun qılındığına görə, qiyam çox uzadıldığına görə cəmaatin istirahətə ehtiyacı var idi və 4 rükətdən sonra istirahət edirlər. Bizim dildə də belə deyirik. İstirahət, istirahə. Təravih o sözdəndir. Yəni istirahət. Məsələn, bəzən insanlar təravih namazının uzunluğundan güləylənirlər və qıldıqları namaza təravih deyirlər. Bu düz gəlmir. Yəni, qıldığın namaz elə olmalıdır ki, o namazda yorulasan, hətta istirahətə ehtiyac duyulsun ki, bu təravih adlansın. Təravih sözünün mənası budur. Və bunların hamısı nədir? Əslində, vitirdir. Çünki sən qiyamun leyli
yəni qılanda, təhəccüd edəndə, Ramazanın içində təravih denən və Ramazanın çölündə nə deyirsən denən hamısı vitirdir. Çünki bu namazların hamısının sonu tək rükətlə qurtarılır. Aydındır. Yəni bu terminlər arasında olan fərq bu idi. Və ikinci məsələ təravih namazının fəziləti. Və belə deyək, Ramazan ayının gecələrini ibadətlə keçirməyə dair dəlil varmı? Çünki bəzi insanlar bunu bidət sayırlar. Deyirlər ki, təravih namazı bidətdir, xüsusən də cəmaat şəklində qılınması. Burada iki məsələni bir-birindən ayırmaq lazımdır. O da nədir? Birinci məsələ budur ki, ümumiyyətlə, gecə namazının fəzilətinə dair, təhəccüd namazının fəzilətinə dair çox hədislər vardır olur. Elə bu kifayətdir ki, 5 vaxt fərz namazdan sonra ən əfsəl namaz hansıdır? Gecə qılınan namaz. Amma bu fəzilətin birbaşa təravihlə əlaqəsi var, dolayısı yoluna var, amma birbaşa yoxdur. Məhz Ramazan ayının gecələrini ibadətlə keçirməyə dair səhih iki dənə hədis var. Onlardan birisi, deməli, bir qəbilədən bir kişi gəlir Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına və deyir ki, ey Allahın Rasulu, əgər mən Allahın birliyinə və Muhammedin Allahın Rasulu olduğuna şəhadət edirəmsə, deməli, zəkat verirəmsə, gündə 5 vaxt namaz qılsam və Ramazan ayının gündüzlərini oruç tutub, Ramazanın gecələrini ibadətlə keçirsəm, mənim barəmdə nə deyə bilərsən? Allah Rasulü aleyhissalatü vəssalam buyurur ki, mən mətə alə hədə kənə minə sıddiqin və şühədə. Kim bu hal üzrə ölsə, o sıddıqlardan və şəhidlərdən sayılar. Fikir verdiniz, həmin sahabə o, bəzi ibadətləri sadaladı və onların içərisində nə var idi? Ramazanın gündüzlərini oruç tutub, gecələrini ibadətlə keçirmək. Və Allah Rasulü bunu təqrir etdi. Deməli, Ramazan ayının gecələrini ibadətlə keçirməyin ayrıca bir üstünlüyü var. Və ikinci hədis hansıdır? Allah Rasulü aleyhissalatü vəssalamın bu sözü. Mən qamma Ramazan imanən və ihtisabə ğufira ləhu mə təqəddəmə min zəmbi. Kim Ramazan ayının gecələrini imanla və savabını Allahdan ummaq qəsdi ilə ibadətlə keçirsə, onun keçmiş kiçik günahları bağışlanar. Bu iki hədis Ramazan gecələrini ibadətlə keçirməyin fəzilətinə dəlalət edən iki səhih hədisdir. Həmçinin üçüncü məsələ bu fəziləti biləndən sonra sual budur ki, bu namazı cəmaat şəklində qılmaq olar ya yox? Çünki bayaq qeyd elədiyim hədislər buna dəlalət etmir. Bayaq qeyd etdiyim hədislər nəyə dəlalət edir? Yəni, Ramazanın gecələrini ibadətlə keçirməyin fəzilətinə. Yəni, fərdi olaraq insan durur, ibadət edir. Bu başqadır. Amma məsələ nədir? Bunu cəmaat şəklində etmək olar ya yox? Bəziləri buna bidət deyib. Bəzilər deyib ki, hə, biz Ramazan ayının gecələrini ibadətlə keçirməyə iqrar edirik, amma tək, fərdi, cəmaatla keçirilməsi nədir? Bidətdir deyiblər. Və buna da sünnədən bir çox dəlil var və o dəlillərdən birisi Əbu Zər radiyallahu anhunun rəvayətidir. Sahabə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Ramazanın 23-cü gecəsi insanlarla birlikdə ibadətə qalxdı və gecənin 3-də 1-nə qədər bu ibadət davam etdi. 3-də 1, yəni son 3-də 1 yox. İlk 3-də 1. Və ondan sonraki gecə, yəni 24-cü gecəni cəmaata gəlmədi. 25-ci gecə yenə də gəldi, bu dəfə biraz da artırdı. Gecənin yarısına can ibadət davam etdi. Və Əbu Zər radiyallahu anhu deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmə dedim ki, ey Allahın Rasulu, bəlkə bütün gecəni ibadət edək. Onda Allah Rasulu Əbu Zərə deyir ki, bildiyiniz o məşhur hədis burada deyilir. Deyilir ki, ya Əbu Zər,
Yəni buna görə narahat olma. Əgər bir kəs gecə namazını imamla başlayıb, imamla tamamlasa, o onsuz da bütün gecəni ibadət etmiş, savabını alır. Əbu Zər radiyallahu anhu deyir ki, 26-cı gecə Allah Rasulu çıxmadı. 27-ci gecə çıxdı, bu dəfə əvvəlkindən daha şövqlə. Hətta öz əhli əyalını, öz zövcələrini çıxartdı və bütün insanları topladı 27-ci gecə. Və gecə namazını o qədər uzatdı ki, biz hətta sübhün girəcəyindən qorxurduq. Elə bilirdi ki, artıq sübh girəcək. Və bu hədis dəlildir ki, deməli, bu və digər hədislər gecə namazını, təravih namazını cəmaat şəklində əda etmək sünnədir. Və bu hədisdən hansı faydalar götürülür? Birinci fayda elə budur. Bu hədisdə bir çox faydalar var. Birinci fayda odur ki, deməli, bu hədis dəlildir ki, gecə namazını Ramazan ayında cəmaat şəklində qılmaq nədir? Bu sünnədir, icazəlidir. İkinci fayda hədisdə, ikinci fayda, deməli, 27-ci gecənin Qədir gecəsi olma ehtimalının çox olmasına bu hədisdə dəlil var və işarə var. Və bu, əksər sələflərin rəyi olub. Əksər sahabələrin, tabinlərin rəyi bu olub ki, onlar belə etiqad ediblər ki, əksər sələflər, Qədir gecəsi məhz 27-ci gecədir. Və bu hədisdə ona işarə var əslində. Bu, ikinci faydadır hədisdə. Üçüncü fayda nədir? Hədisdə götürdüyümüz üçüncü fayda budur ki, kim gecə namazını imamla başlayıb, imamla tamamlasa, o bütün gecəni ibadət etmiş savabını alır. Və həmçinin Əbu Zər radiyallahu anhu deyir ki, 27-ci gecədən sonra Allah Rasulu bir də cəmaatı toplamadı. Və bu hədisi başqa hədis izah edir. Digər hədisdə qeyd edilir ki, Allah Rasulu bir neçə gün, 3 və ya 4 gün cəmaatla birlikdə təravih namazını əda edir və sonra bu namaz fərz olacaq deyə, bu qorxuya görə təravihi cəmaat şəklində qılmağı tərk edir. Və həmçinin, onu da qeyd edim ki, ümumiyyətlə, gecə namazını cəmaat şəklində qılmaq bu təkcə Ramazanın sünnəti deyil. Yəni, məsələn, bir insan istəsə, öz əhli əyalı ilə, ailəsi ilə, yoldaşı ilə, Ramazandan kənar, məsələn, vitr namazını cəmaat şəklində qıla bilər ya, bilməz? Qıla bilər. Ümumiyyətlə, gecə namazının cəmaat şəklində qılınmasına dair ondan çox hədis var. Peyğəmbər sallallahu aleyhi və səlləmdən. Həm qövlü, həm feyli, həm də təqirli. Yəni, sünnənin üç növü ki var, Allah Rasulunun sözü, feyli, əməli, bir də təqirri. Yəni, sahabə bir şey edir, Allah Rasulü görüb, təqirr edir, təsdiqləyir və ya susur, etiraz etmir. Yəni, sünnənin hər üç növündən buna dəlil var. Ki, hətta Ramazandan kənar vaxtda belə gecə namazını cəmaat şəklində qılmaq olar. Xüsusən də insan öz ailəsi ilə. Amma ümumi cəmaat şəklində qılınması demək olar ki, Ramazana xas bir sünnət olub, adət olub. Allah Rasulu aleyhissalatü və səlamin və sahabələrin dönəmindən ta bu günə qədər. Və Peyğəmbər sallallahu aleyhi və səlləmin təravihi tərk etməsindən sonra Allah Rasulunun vəfatına can cəmaat Ramazan gecələrini fərdi şəkildə ibadətinə keçirir. Hər öz evində. Və ya bəzi sahabələr məsciddə ibadət edirdilər. Necə? Məsələn, bir imam seçirdilər, iki nəfər onun arxasında və iki nəfər qılırdı, biri ona imam dururdu. Yəni, bu cür pərakəndə şəkildə. Amma bir imamın arxasında tam toplum şəklində qılınması tərk olunmuşdur Allah Rasulunun istəyi ilə. Və bu, Peyğəmbər sallallahu aleyhi və səlləm vəfatına qədər həmçinin Əbu Bakrın xilafətində də belə davam edir. Və Ömər ibn Xattab radiyallahu anhunun xilafətinin ilk dönəmlərində də belə olur. Və bir gün Ömər ibn Xattab məscidə gəlib Ramazan gecələrinin birində görür ki, cəmaat bayaq qeyd elədiyim kimi pərakəndə şəkildə, məsələn, 3 nəfər bir küncdə, 5 nəfər bir yerdə, yəni bir məsciddə məsələn 10 dənə, 20 dənə cəmaat var. Və sonra yanında olan sahabələrlə
istişare edir, məsləhətləşir ki, bunları bir cemaat, bir imam arxasında toplasaq necə olar? Və belə də əmr edir. Və hamını Ubey ibn Ka'b radiyallahu anhın arxasında topluyorlar. Və məhz Ubey radiyallahu anhın imam təyin edir, çünki sahabələr içərisində Qur'anı ən gözəl bilən və ən gözəl oxuyan sahabələrdən birisidir. Və Ömər ibn Xattabın bu əməlindən sonra ta bu günəcə bütün müsəlman məscidlərində təravih namazı cemaat şəklində qılınır. Yəni bir növ Allah Rasulu aleyhissalatü vesselamın sünnətini dirçəldir. Və hətta insanlar bir imamın arxasında ibadət edərkən Ömər ibn Xattab deyir ki, bu nə gözəl bidətdir. Bəziləri Ömərin bu sözündən bu mənanı başa düşüblər ki, deməli, dində gözəl bir bidət var. Yəni, dində gözəl bidət ola bilər. Yox, Ömər ibn Xattabın sözünün mənası nə idi? Bu, lüğəvi mənada deyilmiş sözü idi. Çünki doğrudan da bidət nədir? Yenilik. Və bu, Ömər ibn Xattabın zamanı üçün, o dövr üçün bu yenilik idi ya yox? Yenilik idi. Lüğəvi mənada, örfü mənada yenilik idi. Amma şəri mənada yenilik sayılırdı? Yox. Çünki Allah Rasulü aleyhissalatü vesselamın sünnəti idi. Peyğəmbər sallallahu aleyhi ve sellem müəyyən səbəbə görə tərk etmişdi. Çünki vəhi nazil olurdu, fərz olunma qorxusu var idi. Amma indi Allah Rasulu yoxdur, vəhi nazil olmur, fərz olunma qorxusu aradan qalxıb. Və Ömər ibn Xattabın əmri ilə bu sünnə dirçəldilir. Və ona görə Əli radiyallahu anh öz xilafətində küfə məscidini görəndə ki, insanlar küfə məscidini doldurublar, Təravih namazı üçün Ömər ibn Xattab üçün dua edir ki, Allahım onun qəbrini nurlandır. Necə ki o bizim məscidlərimizi Allahın kitabı ilə nurlandırdı, Quran qiraəti ilə bu namazla. Və həmçinin başqa bir məsələ o da təravih namazının yəni qadınlar tərəfindən qılınmasının icazəli olması. Və bəyənilməsi və bunun sünnə olması. Və buna əslində həmçinin Əbu Zər radiyallahu anhın bayaqlar qeyd etdiyim rəvayətində də işarə var. Biz Əbu Zərin rəvayətindən bir neçə fayda götürdük. O faydalardan birisi də budur. Çünki həmin rəvayətdə qeyd edilir ki, Allah Rasulu 27-ci gecə öz əhli əyalını, öz ailəsini, zövcələrini də deməli, təravih namazına çıxartdı. Və burada bu hədisdə dəlil var ki, Ramazan gecələrini cemaat şəklində ibadətlə keçirmək tək kişilərə xas deyil. Və bu, qadınlar üçün də sünnə sayılır. Və ona görə Ömər ibn Xattabın xilafətində radiyallahu anhu insanlara imam təyin edəndə iki imam təyin etmişdi. Kişilər üçün bir, qadınlar üçün bir. Kişilər üçün Ubey ibn Ka'b radiyallahu anhu Qadınlar üçün Süleyman ibnə Əbi Həthmə, rəhməhullah, qadınların imamı idi. Və əslində, yəni kişilər üçün ayrıca, qadınlar üçün ayrıca imam təyin edilməsində hətta bu günümüzdə də fayda var. Çünki qadınların halı kişilərin halı ilə eyni deyil. Ola bilsin ki, qadınlar kişilərin yəni, tab gətirə biləcəyinə tab gətirməsin uzun qiyama. Yəni, uzun namaza ola bilsin, tab gətirməsin. Ona görə bir yerdə məsləhət olsa ki, qadınlar üçün ayrı imam, kişilər üçün ayrı imam təyin edilsin, bu sələflərin əməlidir. Və həmçinin Ömər ibn Xattabdan sonraki dönəmlərdə də buna əməl edilirdi. Hətta Arcəfə Əs-Səqəfi, rəhməhullah deyir ki, Əli öz xilafətində təravih namazında iki imam təyin edirdi, kişilər üçün ayrıca və qadınlar üçün ayrıca. Və deyir ki, qadınların imamı mən idim. Burada da dəlil var ki, deməli, təravih namazını cemaat şəklində qılmaq, bunun fəziləti, sünnət olması həmçinin qadınlara da aiddir. Və təravih namazının rükət sayına gəldiyi də sünnədən zahir olan budur ki, yəni Allah Rasulü aleyhissalatü vəsələmin sünnətinə baxanda bəlli olan, zahir olan budur ki, Allah Rasulü istər Ramazanın çölündə, istər Ramazanın içində 11 rükətdən artıq qılmayıb. Zahir olan budur. Və bəzi hədislərdə gəlib ki, 13 rükət İbn Abbasın rəvayətində, digər hədislərdə.
bir deyil. Yəni, bir çox hədisdə gəlib ki, həmçinin 13 də qılıb. Və bu 13 o 11 rükətə zidd deyil. Əslində, bir-birlərini tamamlayır. Ona görə alimlər 11 rükəti əsas götürüblər. 13 rükətlə əlaqəli rəvayətlər ki var, o artıq 2 rükəti təvil ediblər. Və bəzi alimlər deyiblər ki, o işa namazının son 2 rükət sünnətidir. Yəni, hədisi rəvayət edən ravi gördüyünü nəql edib. Nəyi görüb? Görüb ki, Allah Rasulü, yəni işa namazından sonra, çünki şərt deyil axı, işa namazını qılandan həmən sonra sünnə qılasan. Yox. Əgər işa namazını sən qılırsan 8-də, misal üçün, təravihi qılırsan 11-də, ola bilsin, sən işanın sünnətini saxlamısan 11-ə. Və 2 rükət sünnə qılırsan və sonra 11 rükətdə, məsələn, vitri, gecə namazı. Zahirən, qıraqdan baxan üçün neçə rükət göründü? 13 rükət. Yəni, ravi gördüyünü nəql edib. Bəzi alimlər bunu deyiblər. Deyiblər ki, yəni, bu, Ayşə anamızın sözü ilə ziddiyyət təşkil etmir. Ayşə anamız, radiyallahu anhu, deyir ki, Allah Rasulu nə Ramazanın çölündə, nə də içində 11 rükətdən artıq qılmazdı. Və 13 rükətə dair rəvayətləri alimlər təvil ediblər. Bəzi alimlər bunu deyiblər və bəzi alimlər nəyi deyiblər? Deyiblər ki, bu hansı namazdır? Çünki bəzi ləfslərdə belə gəlib ki, Allah Rasulu sallallahu aleyhi və səlləm təravihə, yəni ümumiyyətlə gecə namazına başlamamışdan qabaq 2 rükət xəfif namaz qılırdı. 2 rükət. Deyiblər ki, bu odur. Yəni, bu qiyam-ül-leyldən sayılmır. Bəziləri belə təhvil edir. Və bəzi alimlər, onlardan da birisi İbn-i Qeym rahmetullahdır, baxma ki, bu rəyi deyən alimlər çox az olub, amma olub. Deyiblər ki, bu həmçinin Abdurrahman Əvzaydan da nəql olunub, İmam Əhməddən də nəql olunub. O da nədir? Deyiblər ki, bu 2 rükət, o 13 rükətdə gələn artıq 2 rükət, təravihin, daha doğrusu vitrin sünnətidir. Eşitmişdiniz bunu. Vitrin sünnəti. Vitr özü sünnədir. Yəni, deyiblər ki, bu vitirdən sonra qılınan namazdır. Və sual verilsə ki, axı, gecə qılınan namazların sonu vitr olmalıdır. Onlar buna belə cavab veriblər ki, bu buna zidd deyil. Deyiblər ki, onsuz da bunu qılan elə qıldığı son namazı vitr olur. Yəni, qıldığı son namaz nədir? Vitirdir. Sadəcə olaraq, vitirdən sonra qılınan bu 2 rükət, necə ki, məğribdən sonra 2 rükət, hə? Bu da elə bil ki, vitrin sünnətidir. Vitirdən sonra 2 rükət. Yəni, belə deyək. Məsələn, belə fərz edək ki, ümumiyyətlə, sual versəm ki, ən sonuncu namaz hansı namazdır? İşa yoxsa məğrib? Bu nisbidir. Bu nisbidir. Baxır, sən namazın başlanğıcını haradan başlayırsan? Aydındır. Çünki İslam təqvimində birinci gündüz gəlir, yoxsa gecə? Birinci gecə gəlir, sonra gündüz gəlir. Deyirik ki, cümə axşamı, dördüncü günə, cümənin axşamı, sonra cümə, cümənin gündüzü. Deməli, birinci gecə gəlir, düzdürmü? Birinci biz təravih namazına başlayırıq, səhərsü gün nə edirik? Oruz tuturuq. Və Ramazanın sonu, oruz tutduğumuz sonuncu günün axşamı təravih qılmırıq. Aydındır. Bu hesabla götürsək, bir növ sonuncu namaz düşür məğrib. Gündüzün sonuncu namazı düşür məğrib. Məsələn, bir müsəlman deyir ki, mənim qıldığım sonuncu namaz məğribdir. Nəyi qəst edir? Fərzi, üç rükəti. Amma ondan sonra iki rükət qılır ya qılmır? Qılır. Ondan sonra iki rükət qılması bu sözü ilə ziddiyyət təşkil edir, etmir. Çünki əsas olan namaz hansıdır? Məğrib. Vitirdə belədir. İbn-i Qeym rahmetullah deyir ki, o artıq iki rükət sanki vitrin sünnətidir. Və bəzi alimlər bunu deyiblər. Və bəzi hədislərdə gəlib ki, Allah Rasulu vitrin bu sünnəti ki deyirik, bunu oturub qılıb. Çox vaxt oturub qılıb. Ayaq üstə qılmıyıb. Üzürlü səbəb olsa da olmasa da. Və bir ləfzdə gəlib ki, həmin o iki rükətdə, birinci rükətdə Zəlzələ surəsini, ikinci rükətdə Kəfirun surəsini oxuyub. Hər bir halda, yəni bu 13 rükətə dair rəvayət 11 rükətə müxalif deyil. Əsr budur ki, Allah Rasulunun
qıldığı gecə namazının rükət sayısı 11 rükət idi. Və Ömər ibn Xattab radiyallahu anhın xilafətində də bu belə davam edir xilafətin ilk illərində. Və sonra sahabələr rükət sayını artırırlar. Və qiyamı biraz xəfifləşdirirlər. Çünki rükət sayı az olanda qiyam uzun olur. Rükət sayı çox olanda qiyam xəfifləşir. Ona görə İbn Teymiyyə rahmetullah deyir ki, kim gecə namazında qiyamı, yəni rükətlərin sayını qısaldıb, qiyamı uzun etsə, bu gözəldir və sünnətə müvafiqdir. Kim də tam əksinə qiyamı qısaltsa və deməli, rükətlərin sayını çoxaltsa, bu da gözəldir, bu da sələfin əməlinə müvafiqdir. Bu nə ilə götürülür? İnsanların halı ilə. Çünki məlumdur ki, Allah Rasulü aleyhissalatü vesselamın zamanında onun arxasında namaz qılanlar kimlər idi? Sahabələr. Allah Rasulunun qiyamına tam gətirirdilər. Hətta Ramazandan kənar başqa aylarda olub ki, bəzi sahabələr İbn Abbasdan olub, Abdullah ibn Məsuddan olub, Allah Rasulü ilə birlikdə gecə namazını qılıblar. Sahabə deyir ki, ağlıma pis fikir gəldi. Tabiin soruşur ki, nə? Deyir, Allah Rasulunu qoyub namazı tərk eləmək istəyirdim. O qədər uzatmışdı. Tab gətirə bilmirdim. Bunlar sahabələr idilər. Amma Ömər ibn Xattabın zamanında artıq, yəni imam sahabə duranda arxasında olan cəmaatın əksəriyyəti tabinlər idi. Və onlar o uzun qiyamı tab gətirə bilmirdilər. Ona görə rükətlərin sayını çoxaldı, deməli, buna nisbətdə qiyamı azaldırlar. Və insanların halına uyğun götürülür. Ola bilsin, elə bir yerdə namaz qılasan ki, cəmaatı nəzərə almaq lazımdır. Yəni, cəmaatdə olan yaşlıları, məsələn, xəstələri, hər bir halda cəmaatın halını nəzərə almaq lazımdır. Ümumiyyətlə, yəni, biri var təravih namazı, gecə namazı barədə soruşasan ki, neçə, məsələn, biz adətən soruşuruq ki, neçə rükət, neçə, belə soruşulsa ki, necə, bu daha yaxşı olar. Yəni, neçə sualını yox, necə sualını. Yəni, neçə rükət qılırsan yox, necə qılırsan. Bu barədə soruşulsa, buna daha çox ehtimam göstərilsə, bu daha yaxşı olar. Və vaxtına gəldiyidə isə, gecə namazının vaxtı, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Zədəkumullah salətən və hiyəl vitr. Allah Azza və Cəllə sizə bir namazı əlavə etdi, o da vitirdi. Fəsalluhə ba'dəl işə iləl fəcr. O vitri işə namazından sonra fəcrəcən qılın. Deməli, gecə namazının vaxtı başlayır işə namazından sonra ta fəcrəcən. Və bəzi alimlər bu hədisdən o hökmü çıxarıblar ki, deməli, vitr namazı nədir? Vacibdir. Çünki hədisdə Allah Rasulü aleyhissalatü vəsələm buyurur ki, Allah sizə bir namazı əlavə etdi. Yəni, gündə 5 vaxt namaz qılırdınız, birini əlavə etdi. Ona görə Hənəfi məzhəbində vitr namazının hökmü vacibdir. Və əksər alimlərə görə sünnədir. Və Şeyxülislam İbn-i Teymiyyə rəhməhullah bunu cəm edib. Hər iki rəyi. Şeyxülislam rəhməhullah deyir ki, əsli etibarı ilə vitrin hökmü sünnədir. Yəni, necə? Kimsə qılmaq istəməsə, qılmaya bilər. Yəni, vacib deyil. Amma yox, gecə namazı qılacaqsa, təhəccüd qılacaqsa, təravih qılacaqsa, qıldığı gecə namazının sonunu vitr etməsi vacibdir. Və iki rəyi cəm edir bu hədisə görə. Deməli, təravih namazının, gecə namazının vaxtı işə namazından sonra başlayır ta sübhəcə. Ən əfsəl vaxtı hansı vaxtı? Son üçdə biri. Allah Rasulü aleyhissalatü vəssalam başqa hədisdə buyurur ki, kim gecə qalxa biləcəyinə əmin deyilsə, vitri gecənin ilk vaxtında qılsın. Kim inanır ki, etibar edir ki, gecə qalxa biləcək, o zaman
vitri gecenin son üçdə birində qılsın və bu ən əfsəlidir. Yəni bu hədis dəlildir ki, gecə namazını gecenin son üçdə birində qılmaq ən əfsəlidir. Lakin burada sual ortaya çıxır. Gecə namazını və ya təravihi tək fərdi şəkildə gecənin son üçdə birinə saxlamaq yaxşıdır, yoxsa cəmaatla gecənin ilk vaxtında qılmaq? Cavab budur ki, cəmaatla gecənin ilk vaxtında qılmaq. Dəlil bayaqlar qeyd elədiyimiz Əbu Zərin rəvayəti. Çünki hədisdə Allah Rəsulu buyurur ki, kim gecə namazını imamla başlayıb, imamla bitirsə, o onsuz da bütün gecəni ibadət etmiş savabını alır. Yəni bu nə deməkdir? Bu o deməkdir ki, sən təravih namazını, gecə namazını cemaat şəklində gecənin ilk vaxtında qılsan, artıq gecənin son üçdə biri barədə düşünməyə ehtiyac yoxdur. Niyə? Çünki imamla başlayıb, imamla qutaran nəinki gecənin son üçdə biri, bütün gecəni ibadət etmiş savabını alır. Həmçin Ömər ibn Xattab radiyallahu anhın xilafətində cemaatı Ubeyin arxasında toplayanda, hamı onun arxasında qılmırdı. Yəni, insanların çoxsu gecənin ilk vaxtı, işadan sonra bir imamın arxasında qılırdılar, amma bəzi insanlar qılmırdı. Onlar özlərini saxlayırdılar gecənin son üçdə birinə. Ömər ibn Xattab bunu bilirdi və deyirdi ki, bu namazı gecənin ilk vaxtında bu formada cemaat şəklində qılanlar fərdi şəkildə gecənin sonuna saxlayanlardan daha xeyirlidirlər. Və bu da sahabə sözündən dəlildir. Və həmçinin gecə namazının qılınma şəkli ona yaxın forması var. O məsələlərə girməyəcəm. Məhşur olan formaları, deməli, 5 dəfə 2 rükət qılınır bildiyimiz forma. Və sonda bir rükət. Və ya 4 dəfə 2 rükət qılınır, sonda 3 rükət, lakin vitrə oxşadılmır. Və üçüncü forması 4 rükət 1 və bir də 3 rükət. 4 rükət 1, yəni necə? Yəni bir salamla. Və bu da sünnədə varid olur. Və sual verilsə ki, 4 rükət qılınanda ikinci rükətdə təşəhhüdə oturulur ya yox, bu ixtilaflıdır. İmam Albani rəhməllah deyir ki, buna dəlalət edən və ya bunu nəfi edən, yəni nə isbat edən, nə də inkar edən açıq bir nas yoxdur. O alimlər ki, deyiblər, oturulur, onlar bunu qiyas ediblər başqa hədislərə. Məsələn, necə? Allah Rasulü aleyhissalatü vəssəlam gecə namazını 7 rükət qılıb, necə qılıb? Məsələn, qılınma formalarından 6 rükət oturmadan tam qılıb, 6-cı rükətdə oturub təşəhhüdə oxuyub, sonra qalxıb 7-ci rükəti qılıb. Bir salam verdi ya, yox. Və təşəhhüddə oturdu ya, yox. Deməli, ola bilər ki, insan gecə namazını bir salamla qılsın, 5 rükət, 7 rükət, 9 rükət və təşəhhüddə otursun. Və başqa hədisdə gəlir, məsələn, 9 rükət qıldı, 8 rükəti tam qılıb, oturub təşəhhüdə, sonra qalxıb, 9-cu rükəti qılıb və namazı tamamlayıb, bir salamla. 8-ci rükətdə oturdu təşəhhüdə, oturdu. Bəzi alimlər buna qiyas ediblər, deyiblər ki, ehtimal var ki, Allah Rəsulü aleyhissalatü vəssələm gecə namazını 4-4-3 qılanda ola bilsin ki, o ikinci rükətdə oturub təşəhhüdə. Ola bilsin ki, oturmuyor. Açıq nas yoxdur. İctihadi məsələdir. Ona görə kimsə otursa, yəni, inkar edə bilmərsən. Kimsə oturmasa da heç nə deyə bilmərsən. Açıq aydın nas yoxdur. Nə isbata dair, nə də nəfiyə dair. Və həmçinin bir də təravih namazına xas xüsusiyyətlərdən birisi, bu tək təravihə yox, ümumiyyətlə gecə namazına xas xüsusiyyətdir, vitrə xas xüsusiyyətdir. O da nədir? Qunut duası. Və bu barədə 3-4 rəy var. Və o rəylərdən birincisi budur ki, vitr namazında qunutun tutulması məhz
Ramazana xasdır. Bunu deyən alimlərdir. Bəzilər deyiblər ki, Ramazanın son 10 günündə, bəzilər deyiblər Ramazanın 15-ci, yəni ortasından sonra, bəzilər də deyiblər ki, bütün Ramazanı istəyən qunut tuta bilər. Və bəzi alimlər deyiblər ki, ümumiyyətlə qunut yoxdur vitrdə. İstər Ramazanda və istərsə də Ramazandan kənarda. Və bəzi alimlər də deyiblər ki, qunut bütün vitrlərdə var. İstər Ramazanın içində, istərsə də çölündə. Və Şeyxülislam İbn-i Teymiyyə Rahmanullahdan bu məsələni soruşanda deyir ki, belə cavab verir. Deyir ki, kim Ramazan ayında qunut tutsa, o çox gözəl bir iş edir. Və kim Ramazandan kənar günlərdə, vitr namazında istədiyi vaxt, məsələn, vitri qılır, Şaban aydır, Rəcəb aydır, Zilhiccədir, Zilqadədir. İstəyir ki, qunut tutsun, dua etsin. Edə bilər. Şeyxülislam rəhməhullah deyir, kim Ramazandan kənar bunu etsə, o da gözəl bir iş edib. Və kim nə Ramazanın çölündə, nə də içində, vitirdə qunut tutmasa, o da gözəl bir iş edib. Yəni, deməli, bu ixtilaf ziddiyyətli ixtilaf deyil, növlü ixtilafdır. Və hər hamısı da sələflərdən varid olub. Sələflərdən eləsi var, məhz qunutu Ramazana xas edib, eləsi var, Ramazandan kənar da tutub, eləsi var, tutmuyub, bu ixtiyarıdır. Yəni, xülasə budur ki, bu Ramazana xas deyil. Yəni, ola bilsin, insan hansısa bir gecə başqa aylarda ailəsi ilə vitri qılır cəmaat şəklində, yoldaşı, övladları qıla bilər, qıla bilər. Səsli şəkildə oxuyur və sonra qunut tuta bilər, tuta bilər. Problem yoxdur. Və həmçinin qunut duasının rükudan sonra və qabaq olması məsələsi də hər ikisi də sünnədə varid olub. Həm rükudan sonra, həm də rükudan qabaq. Fatihədən sonra bir surə oxunur, ondan sonra əl qaldırılır, dua edilir və sonra rükuya gedilir. Hər ikisi də sabitdir. Həm sünnədə varid olub, həmçinin sahabələrdən. Və həmçinin son olaraq, onu da qeyd edim ki, ümumiyyətlə, qunut duasında yaxşıdır ki, dua avazına edilməsin. Düzdür, belə deməyə adam cürət etmək istəmir, amma adam qorxur ki, bu bidətlərdəndir. Yəni, qunut duasına avazına oxumaq, Yəni, insan qorxur ki, bu bidətə girsin. Bu bir və ikincisi də ki, qunut duasını çox uzatmaq. Bu da əslində sünnəyə müxalifdir. Çünki sünnədə varid olan qunut dualarına baxın, 5 səhifə, 10 səhifə deyil, balaca dualardır. Həmçinin sələflərdən varid olan dualara baxın, hamısı kiçik dualardır. Və sünnətə müvafiq olan da budur ki, qunut duası çox uzadılmasın və avazına edilməsin. Və doğrusunu Allah bilir, dua edirəm ki, Allah Azə və Cəllə bizə eşit ifadə götürən qullarından etsin. Allah Azə və Cəllə öyrəndiklərimiz bizim əleyhimizə yox, leyhimizə etsin. Amin. Barakallahu fiyyə. Buyurun.